Fərah Ləkəsiz, biz Miqrasiya İdarəsindən gəlmişik. Vaxtınız var? Təşkilat heç vaxt olmadığı qədər biz izləyir. Ağa da bayaq vurğuladı ki, böyük balıq tutmaq istəyirlər. Tərpənməyin, yerə, hamı yerə yatsın, tərpənməyin. Yerə. Tamaşa elə, haqqında. Dayan, belə eləmə, bəsdir. Burada başlayan, burada da bitsin. Dayan, axmaq. Adım Fərah. Bu şənbə 20:30-da ARB-də.